hoş gelmişsiniz. İspirt elimizi. İspirt elimde gelsin, inanın elim şu quruyub. Rəfiqəniz var mı? Elə biram yoxdur. Yoxdur. Güvənimi itirdim insanlara. İlk gördüyüm ən böyük kədər, ən böyük yəni yıxılmağım oldu həyatda. Elə bil qolum qırıldı. Mən dayan söylədim. O dayanmadı. Allahın salamı olsun hər kəsə, dəyərli izləyicilərimiz, hamınızı xoş gördük. Bugün elə bir ailədəyik ki, bizim dəyərli sənətkarımız Məlikə Əsədovanın evindəyik. Gördüyünüz kimi küləkli bir gündə, bir yaz günündə hamınızla görüşə gəlmişik, xoş gördük sizi də. Xoş gəlmişsiniz, nə yaxşı ki gəlmişsiniz, küləkli olmağına baxmayaraq. Yəni səsimiz yəqin ki təmiz gedir, elə bunda öz bir gözəlliyi var. Və isti çayımız isti var. Çayımızdan, özü deyim, bu çayı da özüm dəmləmişəm. Xüsusi çaydır, bitkilərdən hazırlanmış çaydır. Mən çox qəşəng çay dəmləyirəm. Biraz indi az miqdarda rəng qatmışıq içində ki, görünüşündə biraz gözəl görünsün də, ağ görünməsin. Amma əslində mən tam yaşıl içirəm, yəni bitkilərdən tam içirəm çayı. Buyurun, için çayımızı. Hoş olsun. Sağ ol. Yəni bitkilərdən, hamısı bitkilərdə yoxsa yaşıl çayın yanına qatırsınız? Yox, heç bir yaşıl çay yoxdur bitkilər. Çoban yastığı, yarpız, kəkli yotu, görün nə, özümüzün, torpağımızın o qədər gözəl bitkiləri var ki, valla. Heç yaşıl çaya, alınma çaya ehtiyac olmur. Eləmir, mən yaşıl çay alıb içirəm. Siz niyə görə bu alın, o qədər darçın var, zəncəfil var bunun içində, həm də insanın arıqlamağına da kömək eləyir. Yaz havası, yaz ayı mənim ayımdır. Elə yazda da dünyaya gəlmişəm. Elə ona görə məsləhət bildim ki, həyatda elə yaz sərfəsində həm də küləklidir, bu da bir romantika olsun. Həm də evdə həmişə çəkiliş eləmək olur da, amma həyatın öz gözəlliyi var. Bəli, bəli. Həm də belə bir ağacın altında oturmaq. Ümumiyyətcə, mən çox romantik bir insanam. Təbiəti həddindən artıq çox sevirəm. Dənizi çox-çox sevirəm. Düzdür, bağım, zadım yoxdur, amma çox sevirəm dənizi. Həmişə indi karantin devrinə düşüb bizim çəkilişimiz. Amma ümumiyyətcə, mən həmişə dənizin ətrafında bulvara bilirsiniz. Bakımız o qədər gözəldir ki, şəhərimiz doğrudan çox gözəldir. Həmişə hər səhər mən bulvara gedirəm, gəzirəm, Ağ şəhər bulvarında gəzirəm. Dənizə baxmağı çox sevirəm, yaşıllığa baxmağı çox sevirəm. Yaz fəslini də elə ona görə sevirəm ki, çiçəklər açır, hər yer yaşıllaşır, insanın ruhu yüksəlir, yaşamaq istəyir, şeirlər demək istəyir, mahnı oxumaq istəyir, səhniyə çıxmaq istəyir, amma karantin mani olur. Amma deməli, belə də ola bilərmiş. İnsanlar bir anlıq düşünsünlər ki, həyatın bu üzü də var. Bəli. 5 dəqiqədən, 1 dəqiqədən sonra başımıza nə gələcək, onu heç kim bilə bilməz. Yəni, bu dəqiqə dünyada silahsız savaş gedir, silahsız savaş. Bu savaşdan da Azərbaycan xalqı belə başladık çıxar. Ona görə də həmişə müraciət edirlər, yəni evdə qalın, çox çıxmayın, yəni özünüzü düşünün, qohumlarınızı, yaxınlarınızı düşünün. Və bu təhlükəsizlik tədbirləri o qədər qabaqcadandan görüldü ki, yəni Allah'a şükür olsun, başqa bir ölkələrdə baxırıq ki, nə qədər itkilər var, minlərlə itki sayı var. Bəli, amma bizdə şükürlər olsun ki, bizdə yəni elə rəqəmlərdən söhbət və bir də bilməz. Mən bunun bir şahidi oldum ki, biz doğrudan da birlikdəyik. Bəli. Və mənim şeirim var, lazım olsa ola burada da söyləyərəm. Arzu Əsədim, mən yeni bir şeir söyləmişəm. Bu karantin devrində deyim ki, yeni-yeni şeirlərim əmələ gəlib. Biz birlikdə güclüyük. Doğrudan da biz birlikdə güclüyümüşük. Bizim xalq doğrudan da çox isti xalqdır. Başqa millətlərdən çox gözəl xalqdır bizim Azərbaycan xalqı. Biz birlikdə olmağımızı doğrudan göstərdik. Hamının yanındaydı. Həmrəy olduq doğrudan da. Qızım onlayn dərslər keçir. Demək olar ki, məşğul oluram onunla. Daha çox dərsləri ilə məşğul oluram. Məndə boş vaxt olmayıb bu karantin devrində. Elə mən şeylər hazırlaşmışam, çəkilişlərə gedmişik, biz də işləmişik. Və özümə qulluq etməklə məşğul olmuşam. Deyirlər, biz boş qaldıq, darıxdıq. Mənə o çatmır ki, necə darıxmaq olur. Bəlkə də bütün kişi işi, qadın işi, hər iş mənim üzərimdədir deyə. Mən onun üçün vaxt mənə çatmır. Amma mən darıxmağa vaxt tapmıram. Yəni, boş qalan vaxt olmur. Arzulamışdınızmı? Yəni evdə daha çox zamanınız olsun, hər zaman qaça-qaçda olan, teatra qaçan,
Uşağın dalınca kaçan, çekilişlere kaçan Məlikə Əsədova bax, ev başmaqlarını geyinsin, səhərini evde açsın, gün ortasını evde keçirsin, akşamını da evde. Yani günün 24 saatini evde xərcləsin, evde keçirsin. Çok istedim elə ki. Arzuyurdu. Yani ki, istedim ki, evde olum uşağımla, biraz istirahat edeyim, üz dincəlsin. Yani elə istedim, ama yani oldu, sadece evde de olduğum dəqiqədə, yani ki yeni tamaşaçılarım həmişə yeni şiirlər gözləyir. Çünkü yollarda olan, ben de elə bir insanam, her gün şiir oxuyuram, onsuz kitab oxuyuram, ümumiyyətcə kitab çox oxuyuram. Axtarış gedirim, yani ki beynimdə özümü axtarıb tapmaq üçün. Şiirlər ən əsas oldu ki, şiirlər qəlbimin içindən gəldi. Kimlər oxudunuz? Leyla Əliyevanın, mən Leyla xanımın çox duyğusal xanımdır, çox sevirəm, yəni ki, çox hörmətim var və böyük ürəyinə onun hörmətim var. Şeirlərində onun ürəyini görürəm. Leyla Əliyevanın, sonra Arzu Əsədin biz birlikdə şeirini öyrəndim. Nərman Həsənzadənin dünya şeirini, elə bu günlərə aid şeirlər öyrənmişəm. Elə günlər, mən duyğusal insanam, yəni ki, əgər bir şeir deyirəmsə, yəni o gündən doğaraqdan deyirəm. Yani o ona göre de belki yadda kalır, seçilir, sevilir. Hatta dünənləri gece Instagram'da da çok yazırlar, neçə vaxtı yazırmış. Birine Kemal'e bakır direkte, dedi ki bir neçə vaxtı yazır. Kanada'da yaşayan bir adamdı, Türkiye'de yaşayır. Deyir ki mən sizin şiirleri deyirəm, icazənizi almaq istəyirdim. Özüm də universiteti bitirmişəm, yəni İran Azərbaycanlısıdır, amma Türkiyədə, Kanada'da yaşayan və Kanada'da televiziyada işləyir. Yəni dedim, əlbəttə deyim, mən sizin fanatınızam, dedim, deyin şiirdə, əlbəttə ki, onu mən əgər sevdirirəmsə tamaşaçılara, bu mənim üçün nə xoş. Əgər mən bugün biz birlikdə şiirini söylədim, səhəri günü bir başqa uşaq, təsəvvülü Şamaxı rayonuna Aytən var, o şiiri oxuyub, uca qoydu şeyə, YouTube'a. YouTube'a. Yani o mənada da mən sevinirəm ki, mənim söylədiyim şiirlər tamaşaçıların yadında qalır, sevilir, oynadığım obrazlar sevilir, yadda qalır. Bu, əsl aktrisa bu deməkdir ki, yəni hər bir söylədiyi şiirə də imza atsın, oynadığı obrazlara da imza atsın. Bunun üzərində biraz çay süzə bilərsiniz mi? Mən istəyərdim ki, bizim dəyərli xanımımızı bir də çay süzərkən görək. Aha. Evdarlığınız var mı? Məsələn, yemək hazırlayasınız, şirniyyat? Yox, yox, yox. O, amma evdarlığım deyəndə ki, hər şeyi bacarıram. Sadəcə ev işlərini görməyi çox təmiz görürəm. Hətta mən özüm qüsur tuturam, yəni gör, çox təmiz bu aralarda ev işləri ilə də məşğul oldum. Amma şirniyyatla filanla yox, biraz iyi tutur məni də, iyi tutur, onun üçün yox. Yani ama başka bütün işleri görebilirim. Yemeği pişirsem çok tatlı elimden yemek çıkır. Yani elimizin tuzu var. Demek ki insan sahne insanlarının yani eğer bilirsiniz bizim de işimiz sahnedir de biz axı çok az vaxta evde oluruq. Mene ümid olsalar acı qalarlar onda göre yemeği pişirmeyde. Çok güzel çay demliyorum çok güzel. Özüne... Olunur. Həqiqətən de çok tatlıdır. Çok, çok tatlıdır. Bəli. Kim idi mən? Şiirinizi eşidək mi? Bir şiiriniz gəlsin. Aha. Sözləri kimindir? Arzu Əsədindir sözləri. Biz birlikdə güclüyük. Bu günümüz üçün. Milyonlar kilidlənib ekranların önünə. Hamı heybətlə baxır bu qiyamət gününə. Bir kabus ölüm saçır dünyanın üzərində. Qorxu, şübhə, həyəcan ürəklərdə dərində. Ölüm iki addımda, ölüm bircə nəfəsdə. Çırpınır həyat deyə insanlıq bir qəfəsdə. İradələr buxovlu, ağıllar, qəlblər tutqun. Varlıq can çəkişmədə pəncəsində yoxluğun. İndi bu həqiqəti can gözü ilə görürük. Biz birlikdə güclüyük. Biz birlikdə güclüyük. Bir ümid yanır, sönür Bakının üzərində. Bir şuar dalğalanır alov güllələrində. Rəhbərimin dilindən ölkəmizə yayılır. Azərbaycan hər səhər bu ümidə ayılır. Ağılları ram edir, qəlblərə hüzur olur. Hər evə, hər qapı
kapıya yetişir Hızır olur. Bu gecikmiş baharın ilk esintisi kimi açılır gönüllerde bir teselli iklimi. Bu ümidin betninde çırpınır uşak büyük. Biz birlikte güçlüyük, biz birlikte güçlüyük. O modern, o parlayan, curlayan dünya hanı? Raketleri Allah'a tuşlayan dünya hanı? İndi bele boş, miskin, bele lal, bele hezin. Karşısında çaresiz bir göze görünmezin. Hanı insan övladı, fövgel güç olacaktı. Hanı Allah'a şerik, post insan doğulacaktı. Hanı o en büyükler, hanı o en güçlüler. İndi bu en zayıfın önünde güçsüzdüler. Titretten uzaklaşıp tekleşirsek ölürük. Biz birlikte güçlüyük, biz birlikte güçlüyük. Uzun ince bir yolun hele evvelindeyik. Sırat köprüsündeyik, zaman tünelindeyik. Gün mesuliyet günü, an saygılık anıdır. Bela hardan gelse de hakkın imtihanıdır. Azerbaycan evdedir. Azerbaycan bir evdir. Bugün gınına yatan sabah iri bir devdir. Zamanı okumalı, ayık sayık olmalı. Girip ana betnine yeniden doğulmalı. Yenileşen dünyada daha gür, daha büyük. Biz birlikte güçlüyük, biz birlikte güçlüyük. Kaldım, korkup sıkılma yüreğinin küncüne. İnan varlığındaki yaratılış gücüne. Senin bir sahibin var, ömrün bir hedefi var. Bu dünyada her şerin bir hayır tarafı var. Kibrin ayırdığını bela birleştirecek. Tarih kabuk değişir. Yeni dünya gelecek. Zamanın bu kolundan sıyrılacak o güdüre. Çıkacak bu beladan dirçelecek bu millet. Senin ezmin, idrakın düşündüğünden büyük. Biz birlikte güçlüyük. Biz birlikte güçlüyük. Biz birlikte güçlüyük. Muhteşem. Bak bu bugünümüzə aid olan şiirdi. Bəs aranjmanı necə elədiniz? Yəni? Üstündən Ruslan Səfəroğlu bir qarmaqarışıq belə bir musiqi ilə bəzədi. Nefçalada mı olan bəzi insanlar vardı? Onlar da soruşdu Məlikə xan. O qədər sizi belə təriflədilər, gözəl sözlər söylədilər sizin ünvanınıza. Dedilər, o vaxtı toylara gedərdi Məlikə xanım, toylarda ifad eləyərdi, bacınızla deyəsən, hə, eləmi? Soralıqca bacımı aparırdım arada yanımda, oxuyurdu məliklə. Hə, toylara gedirdim, təbii ki, mən bunu demişəm, 17 yaşım olanda, institutda oxuyanda, ikinci kursda. Atam dünyasını dəyişdi, atam baxırdı bizə. Ailədə atam işləyirdi, mən kvartirant qalırdım, evin pulu var idi, geyim, hamdan. Atam çox yaxşı baxırdı bizə. Mən atam olana qədər çox yaxşı uşaqlıq illərim, çox gözəl olur. Analatalı günlərim, ən demək olar ki, dadlı illərimdir, həyatımın, ömrümün dadlı illəridir. Atam dünyasını dəyişəndə, axı kim kvartirant pulunu kim verərdi, anam tək idi, bacım var idi, qardaşım yoxdur. Öz rayonda da, ansamblda oxuyurdum. Ona görə zəng elədim öz qohumlarımıza. Dedim ki, mən yəni, toylara gedmək istəyirəm ki, yəni öz institut xərclərimi özüm edim deyə. Getdim, şükür Allaha, elə ilk evimi də öz toydan yığdığım pulla almışam. Bütün həyatımı ağılla yönətmişəm. Yəni ki, mənim evim olmasaydı, maşınım heç vaxt ola bilməzdi. Yəni, əvvəl bir otaq, sonra onu iki otaq eləmək, hamısı əziyyətimlə, valla. Onu Allah bilir.
Melike Hanım, siz Neftçala'dan çıxdınız, yani toylara gedirdiniz orada. Ondan sonra işe düzeldiniz de teatrda. Bəli. Və gastrola öz rayonunuza getdiniz. Aha. Necə bir hissiydi? Yani orada insanlar deyirlər ki... Ne güzel, öyrənmişsən. Ha, deyirlər ki, çox değişmiş. Yani artık yani, nisbətən şəhər həyatına adaptasiya olunmuş bir Melike Əsədova gelmişti. Biz de böyle büyük maraqla onu izleyirdik. Ta gastrola gedmişdim. İki dəfə olmuşu gastrolda. Çox... Tamaşaçılar çox gəlirdi. Ümumiyyətlə toylara da gedəndə ən çox toylara aparan idim o vaxtda orada. Əslində film kimi bir həyatınız var. Təbii yəni ki. O baxımdan ki, biz türk filmlərində görürük ki, insan öz bölgəsindən çıxır. O qədər inkişaf edir ki, o qədər yəni yenidən ora qayıdanda artıq bu həyatı boşuna yaşamadığının fərqinə varır. Yəni nələrsə qazanır həyatında. Yəni siz Mən o xanımın danışdıqlarına qulaq astıqca fikirləşdim ki, doğrudan sizin də film kimi həyatınız olur. Doğrudan da, çox əslində doğrudan elədir. Elə bilin ki, gənc, incə, zərif bir xanım 17 yaş, nədir ki, heç 17 yaşım olmamışdı. İkinci kursda oxuyurdum, mən bir il məktəbə tez getmişdim. Evdə də bütün hər şey atamın çiynindəydi yük. Atam baxırdı, çox gözəl də baxırdı. Heç vaxtı zəhmət, əziyyət nə olduğunu görməmişdim. Hətta hüzür yeri görməmişdim mən atam dünyasını dəyişənə qədər. Atam yəni istəmirdi, elə böyüdürdü qızlarını, çox sevirdi atam bizləri. Və mən həmişə deyirəm də, bunu deyirəm, mən doğrudan sevgi dolu ailədə dünyaya gəlmişəm. Atam, anam o qədər bir-birini seviblər. Biz ana-ata sevgisini o qədər bolluca görmüşük ki, bəlkə də ona görə də ki, insanın bu dəqiqə mən hər şeyə, təbiət, hər şeydən gözəllik duymağı bacarıram. Yəni ki, zehnim, düşüncəm o qədər işləyir, sevgi dolu qəlbim var. Yəni, insanlara çox böyük hörmətlə yanaşıram. O illərdə, bax, heç düşünmədən atam 50 yaşında dünyasını dəyişdi, infarkt vurmuşdu. O mənim üçün həyatımın ən böyük kədəri və həyatımın doğrudan da ilk gördüyüm ən böyük kədər, ən böyük yəni yıxılmağım oldu həyatda. Elə bil qolum qırıldı. Və Zərif xanım heç vaxt əziyyət görməyən həyatı qollarına atıldı. Amma bu heç vaxt görməmsən əziyyət, zəhmət nədir bilmirsən. Birdən-birə 17 yaşında şəhər yerində tək, tənha həyata ayağım üstündə durmağa çalışdım və beş çox şükür. Xanımdan biri oldunuz, birincisi oldunuz bəlkə. Çünki çox özüm-özümə söz verdim, özüm-özümə söz verdim. Atam olanda, yanımızda olan çox qohum da var idi, tanış da var idi. Yəni, dostlar da var idi. Atam olan olmayandan sonra yanımızda deyildilər. Hətta məni məcbur edirdilər ki, İncəsənət Universitetini çıxım, gəlim rayonda oturum. Çünki atasız qız olmaz idi oxusun İncəsənət Universitetini. Mən amma iradəli bir xanımam və çox güclü xanımam. Özüm-özümə söz verdim ki, anamı qoymayacam gözü ağlasın. Anam ürəkdən xəstə idi amma. Ailəyə siz baxdınız, elə mi? Yox, anam o vaxt işləyirdi, sonra bacım işə girdi. O vaxt mən ancaq öz pulumla institutumu qurtardım. Yenə də hamıdan gözəl geyinirdim, qəşəng evdə qalırdım, kvartiran. Amma heç kim bilmirdi ki, mən nə zəhmət, əziyyət çəkirəm. Yəni, institutdan çıxandan sonra dərsdən hamı kinoteatrlara gedəndə, gəzintilərə gedəndə, uşaqlarla bulvara gedəndə mən gedirdim rayonda. Heç kim bilmirdi, rayon ansamblıyla, özü qohum var idi, bir on ansamblıyla rayonda qız toylarına gedirdim. O qız toylarda o vaxtda bir adam oxuyurdu, səhərə qədər toy aparırdı. Yəni, elə mən institut illərində demək olar o gənclik, o ən dadlı illərin o çox gəzintiləri, o kinoteatrları gedmək, belə illəri görmədim. Çox az, bəlkə bir-iki dəfə olub ki, gedmişəm. Başqa nə itirdiniz? Biz bir tərəfli görürük, işıqlı, parlaq, gözəl. O qədər gözəl həyat idi. Hər zaman seçilən Məlikə Əsədovanı görürük. Amma bəs nələri itirdiniz? Güvənimi itirdim insanlara. Bu illər mənə hər şey verdi, amma inanımı aldı. İnsanlardan Çox insan, çalışıram inanmayım, amma bir də görürsən, yenə də inanıram, o da saflığımdan, səmimiyyətimdən irəli gəlir. Xarici görkəmimdə doğrudur, deyirlər ki, eşidirəm özümdə ki, ay Məlikə xan, valla səni tanımayan kənar bir yerdə deyilə, özündən nə qədər razıdır.
Ama elə deyil, məni tanıyan misal üçün, siz tanıyırsınız, uşaqlar tanıyırsınız. Bəlkə də mən həddi olmayan dərəcədə saf səmimiyəm. Hələ nə də gəlir başıma səmimiyyətdən gəlir. Sadəcə özümə çox hörmət eləməyi bacaran bir xanımam. Özümə hörmət eləməsəm, mən sizə necə hörmət eləyə bilərəm? Dostlarıma necə hörmət? Mən özümə çox hörmət eləyirəm. Və əgər mən bugün lazım deyiləmsə orada, özümü məcburi ora salmaram. Biraz elə şeylərdən çəkinənəm. Bəlkə də ona görə deyirlər, yəni. Özümə hörmət eləməyi bacarıram. Söz-söhbətdən qaçıram, dedikodulardan qaçıram. İstəmirəm, yəni ki. Və dualarımda var. Kim Allahım mənim yaxşımı görürsə, yaxşımı danışırsa, haqqımı danışırsa, mənə böhtan atmırsa, danışırsa Allahım o insanları qoru. Kim mənə pislik eləyirsə, buyur Allah bilsin onlarla. Bəli. Bu bir pişik görürəm. Aha, gəldi pişiyimiz. Mən pişikləri, heyvanları çox sevirəm. Balacadır, deyim bunun tarixçəsini. Bu əzizlərim, bu pişik mənim maşınıma, motoruna minib, gəlib mənə balacalığında. Hətta maşınımı təsəvvürləyim, buna görə söküb çıxartmışıq maşınımı. Sağ olsun qonşularım, burdan hamısına salam deyirəm. Təsəvvürlə yolu bitdim, ölü biliyər. Onun üçün gəldilər, bunu motorun içindən söktülər, çıxartdılar. Balacalığından, körpəliyindən girib motorun içində. Bu da bir sensasiyonlu xəbər. Bu pişiyimi çox istəyirəm. Təsəvvürlə pişik var. Miyoldayırdı içəridə. Yəni, maşında otururuz, özünüz idarə edirdiniz, də? Maşını özüm idarə edirdim. Pişik səsi gəldi. Lalə dedi ki, pişik var, pişik səsi gəlir. Axtardım, gördüyüm maşının içindən, altından gəlir. Sonra çıxırdım, saxladım ki, maşında ölə bilər də, birdən motorda. Qonşular gəlirdi, keçirdi oradan. Gördülər, maşını saxlamışam, gəldilər, kömək elədilər, sağ olsunlar. Ustalar çağırdılar, elə maşını söktülər, içindən çıxan bu oldu. Bax, bu mənə qoydu yolumdan. Adı nədir? Adı Uğurdu. Mən Uğur adını çox sevirəm. Get. Çox diri pişik də. Baxma ki, balacadır. Biraz bir, indi əlimizi... Spirtdə, spirtlərimizi. Bilirsiniz, spirt əlimdə gəlsin. İnanın, əlim uşu quruyub belə. Bax, görsən Uğur, sənə görə... Pişik də, spirtdə, pişik də. O çimir də həm də. Hət çimizdirir də. Ayağının altında qalar. Yo, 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 girir ayağının altına, yox qalmasın. Mən biraz çox sevirəm heyvanları, çox-çox sevirəm. İt pişiyi sevirəm. İti bəzi səbəblərə görə saxlamıram. O, baxmaq lazımdır da. Mən bilirsiniz, pişiyi də çox sevirəm. Bağlanıram bir heyvana, bir itə, pişiyə bağlansam, çox diqqətim gərək üstündə ola ona görə. Həm də o heyvana nəsə olanda adam... Çox pis olur. Çox pis olur, çox keçirdir. Bizdə pişik də var, bizdə tutuquşu da var, bizdə it də var, bizdə toyuq cücə də var. Ay, nə gözəl. Sonra nə var? Elə çox sevirəm ki, valla mamam o qədər çox sevirdi ki, Allah rəhmət eləsin. Əslində, bu həyət elə anama görə o vaxtı quruldu ki, anam həyətdə otursun. Toyuq cücə saxlamağı çox-çox sevirdi. Mamam, Allah rəhmət eləsin, yadıma düşdü. Allah rəhmət eləsin, bəs saxlamırdınız? Rayonda var idi cücəmiz, toyuqlarımız var idi. Mamam bura gələndən sonra yuxarıda saxlayardı, yeri olmadı. Hə, onu deyirəm, bu həyətdə dedi ki, mən toyuq cücə saxlamaq istəyirəm. Mama, səni istəmirdim də anam əziyyət çəksin, heç istəmirdim. Onu elə saxlayırdım balaca uşaq kimi, çox istəyirdim. Çox istəyirdim, hər bir evlad anasını istəyir. Amma mən bütünlüyü ilə bağlıydım da, anama çox bağlıydım. Çox belə, indi də bax, qızıma elə bağlayam ki, neynir, nəfəsi necə aldı, yeməyi necə yedi, dərsini necə oxudu, necə paltarı giyindi, ay, belim qaldı, ay, soyuq olacaq, ay, ayağımın soyuq olar, bax, beləyəm. Anama da eləyəm, çox məsuliyyətli. Ümumiyyətcə, mən sevəndə, misal üçün, əgər geyimi geyinirəmsə və yaxud da ki, torpağıma bağlayamsa, hər bir şeyi sevgi ilə yanaşıram. Yəni ki, yalandan elə-belə yox, belə ürəklə, dostluğa da ürəklə dostluq eləyirəm. Yəni, qızımı çox-çox sevirəm, bacılarımı sevirəm, köməkçimi sevirəm, hamısını sevirəm, yəni çox sevirəm. İnsanlara çox bağlayam, yaxınlarımı çox sevirəm, amma bir dən güvənimi qırmasınlar. Məlikə xanım, heç rəfiqəniz varmı? Elə bilirəm, yoxdur. Yoxdur. Rəfiqəm bacılarımdır. Rəfiqələrim çoxdur, dostlarım çoxdur. Amma tam... Bir yerə qədər. Hə, bir yerə qədər. Nədirsə, mən dedim axı, illər keçdiyicə, mənim öz dünyam var. Balacadır bu dünyam, saf dünyamdır, təmiz dünyam. Amma özümə məxsusdur o dünya. O dünyanı istəmirəm, nələrsə dedikodular və yaxud da nələrsə kirlətsin. O dünyada qızım var, bacılarım var, evimdəyik biz belə. Onun üçün görürsün, mən evimin içinə, misal üçün, heç vaxtı çox adam... Yəni ki, olmur da gəlmək. Çox böyük bir ailə deyilik. Bacılarımdır, mənəm, qızımdır, belə. Kim olub kumiriniz? Yəni, özünüzü
kimə bənzətmək istəmişsiniz? O vaxtı türk aktrisaları falan yok, yok, yok. Heç bir olmayıb elə. Mən biraz güclü, amma kumirim, yəni elə deyəndə ki, mən sevdiyim kumirlərim var. Yəni ki, aktrisalar var. Julia Roberts'ı çox sevirəm. Yəni çox aktyor aktrisalar var. Məsəl üçün özümüzdə çox böyük aktris. Mən Barat Hamşəkinskayanın elə o qədər çox sevmişəm. Onun rollarını oynamışam. İndi də oynayıram səhnədə. Yəni sonra Zeynəb Xanlarova uşaq vaxtı elə deyirdim ki, mikrofon götürürdüm, oxuyurdum, oynayırdım. Deyirdim ki, papam deyirdi bir dənə xəbərlər olanda, günün ekranı olanda o vaxtlar elə idi də, günün ekranı, bir də vremya var idi, Moskovski vremya, saat 10-da idi, biri də 8-də idi. Deyirdi, qızım, bir də bu anlarda sakit ol, günə çox şıltaq idim, o qədər gözəl şirin ailəmiz var idi. Mikrofonu götürürdüm, mamamın paltarını giyinirdim, çıxırdım stonsinə, balaca qız idim. Mən Zeynəb Xanlarovayam, beləcə oxuyurdum. Var mı münasibətiniz? Zeynəb xanımı çox istəyirəm, çox, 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 əlbəttə ki var. Çox böyük hörmətim var Zeynəb xanıma. Sonra sənət, ümumiyyətlə, mən rayonda yaşayırdım bax, uşaqlıq illərimdə. Televiziyada baxdığım, gördüyüm Nəsibə xanım Zeynalova, tele tamaşalara baxırdıq da biz o vaxtı. Belə baxırdıq o vaxtlar. Sonra Şahmar Ələkbərov, Əminə Yusif qızının səsi filmlərdə gedəndə çox sevirdim Əminə Yusif qızının şeir deməklərini. Yəni indi Əminə xanıma da, yəni Zeynəb xanıma, Əminə xanıma can sağlığı arzulayıram. Buradan salam göndərirəm hamısına. Gedəli bunu bil ki, qəm, kədər, sonu yoxdur, sonu yoxdur. Pəncərənin önündəki tənha qalmış çiçək kimi savaşıram yalnızlıqla. Ümidlər, ümidlər yaşadır məni, ümidlər yaşadır. Ömür boyu səni sevdim, dünya qədər tənhayam mən, tək səninəm, səninəm mən. Kimlər bilir nələr çəkdim, ömür boyu səni sevdim, dünya qədər tənhayam mən, tək səninəm, səninəm. Tənhayam mən, tək səninəm.
çekti. Ömür boyu seni sevdim. Dünya kadar tenha yandım. Tek senin ömrüm, senin ömrüm. Tek senin ömrüm. Canlı bağlantıdayım. Olsun. Aa, buradan salamlar, salamlar her bir kese. Əziz ve değerli izleyiciler, hazırda Instagram'da canlı bağlantıdayım. Hoş gördük sizi de. Gördüğünüz gibi güzel sənətkarımız Məlikə Sədova'nın evindeyim. Verilişimizi çekirik. Ben de buradan salamlayıram bütün izleyicileri. Ne tabii ki arzuları varsa, sözleri varsa, sualları varsa verebilirler. Bəli. Suallarınızı eşidirik, əziz və dəyərli izləyicilər. Ay Allah, pişmişimə baxı, pişmişimə. Qarnı da yekəlib yeməkdən. İnanın, bunun gəzməyinə bax. Qarnı uşaq gözünə çatdırır buraya. Mələkə xanım pişiyi də var. Bax, bax, bax. Xanım pişik. Pişik, pişik. Gəl, gəl, gəl. Biraz da özü gələcək. Hər bir kəsə salamlar söyləyirəm. Nə deyəcəksiniz? Nə sözünüz var? Görən boydan salamlayırlar, eşq olsun deyirlər. Öpücüklər, hamıya, buradan da bütün izləyicilərə. Çəkiliş gedir burada. Bəli, bəli. Aa, bütün izləyicilərə əsas. Əsas oldu ki, bu dəqiqə, yəni ki, bu ATV kanalına bütün dünyada demək olar ki, baxırlar. Bəli. Çox ayırdə baxırlar. Hamısını, bütün izləyən, məni sevənlərin hamısını salamlayıram. Salam Məlikə xanım. Həmşəki kimi gözəlsiniz, maşallah. Salam. Rıza yazıb ki, Məlikə xanım çox gözəldir. Bəli. Sağ olun. Salyandan salamlar. Ay, qonşu rayonuma, yerlilərimə salam deyirəm. Biri yazıb ki, Elnur adlı izləyici, şeir yazın səsləndirin də. Hər şeir yazanı səsləndirirsiniz şeirini. Şeir çox gəlir mənə səsləndirməyə ki, deyirlər, çox şeirlər təqdim edirlər, kitablar verirlər. Bəli. Amma şeir gərək, əvvəla mən şeiri şeir kimi söyləmirəm, onu hamı bilir. Gərək o mənim içimdən gələ, tamaşaçıya təqdim oluna. Xoşuma gələn varsa, ruhumu tapsam, xoşuma gələn heç valla mənim üçün o əsas odur ki, şeir ürəyimə yatsın. Hansı kosmetikalardan, ətirlərdən istifadə edirsiniz? Ətir çox sevirəm, onu hər kəs bilir, məni tanıyanlar ki, və qarışdırıram ətirləri. Adlarını demirəm, amma çox-çox sevirəm ətirləri. Eləmi? Mənə maraqlı gəldi. Hansı ətiri daha çox istifadə edirsiniz? Göstərərəm səhv izincə, tamaşaçılar baxır. Bəlkə kimdəsə olmaz ona görə yəqin, hə? Yox, mən ümumiyyətcən olan şeyləri mən xoşlamıram. Nə qiymət, nə belə şeylər deməyi xoşlamıram. Yaxşı, kosmetikalarınızı hansı ölkədən gətirirsiniz? Yox, özüm dütüfiridən daha çox alıram. Amma əgər gedmirəmsə, xarici ölkədə deyirəmsə, mən gecə-gündüz kremləri çox vururam. Gecə-gündüz, yəni ki, öz üzümə baxımdır o. Var da, dəyişdirirəm tez-tez amma. Mən səni sevirəm, gərək biləsən, incə qəlbini mənə verəsən. Səndən bir xayişim var, gözəl sevgilim, sevirəm sözünü mənə deyəsən. Hayq, şeydim. Qazana salamlar, Qubaya salamlar. Hamıya salam deyirəm. Ruhunuz neçə yaşındadır, ruhunuzun yaşı? Ruhum çox gəncdir yaşım, ruhum çox gəncdir. Valla, qızımla da elə uşaq kimiyəm. Hə, görürəm, dəst geyinirsiniz xaricə gedəndə. Hə, indi də hələ bir də görsən, elə dəst paltarlarımız var, geyinirik. Qəlbim əsas gəncidir, safdır. Hə, əsas qəlbdir. Əziz və dəyərli izləyicilərim, günlük bu qədər deyirəm. Çox təşəkkür edirəm sizə. Bugün evinizin qapılarınızı bizə açdınız. Baxmayaraq ki, qaça-qaçdı bir gün idi bugün. Amma buna baxmayaraq, çəkilişə zaman ayırdığınız üçün təşəkkür edirəm. Çox sağ olun, canım. Yaxşı ki, varsınız. Hər zaman xətriniz əzizdir yanımızda. Ona görə ki, Məlikə xanım bir qarışqanı belə əzməyəcək bir insandır. Bir qarışqanı belə əzməyə ürəyə gəlməyən bir insandır. Həqiqətən də yaxşı insanlarımız cəmiyyətimizdə çox olsun. Var olun, sizə can sağlığı arz edirəm. Dəyərli dostlar, diqqətinizə görə çox sağ olun. Yaxşı ki, varsınız və bugün bizi izlədiniz. Mən də təşəkkürümü bildirirəm sizlərə. Tamaşaçılarımla görüşdürdünüz məni. Və xoş gəlmişsiniz. İndi isə bir şeirlə verilişimizi yekunlaşdırırıq. Hələlik yekunlaşdırırıq. Hələ çəkilişlər çox olacaq. İnşallah. Məlikə Əsədova da obrazları ilə hələ səhnədə var olacaq. Təbii ki, Allahımızın izni ilə. Zaman hara axdı sürətlə belə? Qapının ağzını qış aldı yenə.
Yine yay ruhumu soyuğa verdim. Tutuldum darıxmaq xəstəliyinə. Gün doğur. Bağçada qızıl gülü açmır. Xəzərin qumları parlamır gündə. Yandırar köksünü həsrət yangısı. Kim ki sonsuza can yalqızdır yenə. Nədən yenə dondun mənim ürəyim? Bu donuq buzunu kim əridəcək? Heç cürə qızınmaq istəmirsən sən, sənin adətindir qışda qəm yemək. Zaman hara axdı görəsən belə? Mən dayan söylədim, o dayanmadı. Yola toran düşdü saat 6-da, əlim isə günəşə uzana qaldı. Yetişə bilsəydi əgər əllərim, ovcumun içində gizlərdim onu. Elə sıxardım ki, salıb qəlbimə, bir daha gəlməzdi gündüzün sonu. Ancaq göz yaşımı görür gecələr. Bağışla, bağışla ürəyim, məni bağışla. Bir daha qəlbinə dəymərəm sənin. Qaça bilmərəm mən səndən heç yana. Zaman, zaman hara axdı görəsən belə? Zaman hara axdı sürətlə belə? Mən dayan söylədim, o dayanmadı. Zaman hara axdı görəsən belə? Doğrudan da zaman hara axdı görəsən belə? Zaman elə gedir ki, zaman görəsən necə axdı sürətlə belə? Hamımız dayan desək də dayanmır zaman. Ona görə də hər yaşadığımız hər saniyəni, hər dəqiqənin qədrini bilək. Mən duyğusal, ürəyi olan, duyğuları işləyən, böyük qəlbə malik olan Leyla xanım Əliyeva öz təşəkkürümü bildirirəm ki, çox duyğusal, çox ürəyi olan bir xanımdır və şeirlərini sevə-sevə oxuyuram. Bəli, biz də can sağlığı diləyirik. Dəyərli bu mənim yeni şeirim idi. Eləmi? Zaman şeirim. Lap yaxşı, çox gözəl idi. Siz də çox gözəl səsləndirdiniz. Diqqətinizə görə təşəkkür edirik. Əziz də dəyərli izləyicilərimiz, çox sağ olun ki, bizə baxdınız. Gələn həftəyə qədər.